kömür eliyim. Bana başsız kadına hiç kesim yoktu. Size yalvarırım bana kömür eliyim. Kayış eliyim bana yalvar. Bana zulüm eliyipler. Benim babamı dövüp öldürüftü. Zahmettin Gülşen dövdürüftü. Zahmettin dövdürü. Kanalımıza müracaət edən Bərdə rayon Kərimbəyli kənd sakini Raya Bağırova iddia edir ki, onun övladı Şamxal Bağırov 6 fevral 2020-ci il tarixində həyat yoldaşı Gülşen Həsənova və Zahmettin Əhmədov adlı şəxs tərəfindən döyülərək öldürülüb. Daha sonra isə sözü gedən şəxslər onu zəhərləyiblər. Xanımın bir digər iddiasına görə isə Gülşen Həsənova və Zahmettin Əhmədov arasında şəxsi münasibətlər olub. Raya Bağırova hüquqi varis olaraq qəbul edilmədiyi üçün işə xitam verilib. Vətəndaş aidiyyatı qurumlara müraciətlərinin nəticəsiz qaldığını bildirir. Təfərrüatlar video reportajda. Bağırova Raya ana baş prokuror cənab Kəmran Əliyevə müraciət edir. Müraciətə etməyinə səbəb isə oğlunun öldürülməsi və aidiyyatı qurumlar tərəfindən oğlunun ölüm işinin ananı hüquqi varis kimi tanımadan işin istintaqının bağlanmasıdır. Anam, oğlunuz nə vaxt öldürülüb? Oğlum 2020-nin fevral ayının 6-sının axşam öldürüblər. Məni də gecə saat 1-də öldürəndən 4 saat sonra məni çağırıb ki, oğlum komaya düşüb. Gecə gələ bilmədim, imkanım olmadı. Səhər saat 7-də gəlmişəm, morun qabağında durmuşam. Mənim balamı onlar ekspertə verdiriblər. Mənə xəbərsiz qol çəkiblər, götürüblər. Bütün orqanlarını hamısını yığıblar. Xahiş edirəm, Kəmran Əliyev, səndən artıq dərəcəni xahiş edirəm. Mənə kömək elə, mənim balamı öldürüblər. Bana zulüm eliyipler. Benim babamı dövüp öldürüptü. Zahmettin Gülşen dövdürüptü. Zahmettin dövdürüptü. Babamın boynunu kırıplar. Sizden kaç gelirim. Dövüp öldürenden sonra zehir verirler. Sizden yalvarırım. Cenab-ı Prezidentimle mi? Bir bakanımla. Kaç gelirim. Bana kömek eliyim. Benim babama kömek eliyim. Benim bağırsaçlarıma bak. Bana kömek eliyim. Bərdə rayonu prokurorluğu benim babamı kanıp atın. Bana kömek eliyim. Sizden yalvarırım. Mənim kızın altı ölüm, mənim balamı kömək eləyim, bana başsız kadınam, hiç kesim yoktu, hiç kesim yoktu, size yalvarıram, bana kömək eləyim, xahiş eləyirəm, bana yalvarıram. Anam, siz baş prokurorluğa, aidiyyatı dövlət orqanlarına müraciət eləmişsiniz, elə mi? Eləmişəm. Ama hiçbir cevabı yoktu. Hiçbir cevabı yoktu. Səfələməsə bir dəfə də baş prokurorluğa sizə zəng elərdik ki, qəbul eləyəcəyik, elə mi? Hə, eləyəcəyik. Ama xəbər çıxmadı. Xəbər çıxmadı, nə vaxtandı, yazırıq, kötü görürük. Vallahi barım ekspertini de vermişim, analizini de vermişim. Benim balama kömək eləyin. Yoldaş prezident, yoldaş Mehriban xanım, cənab prezidentim, sizden xahiş eləyirəm. Benim balamı döydürübdü. Həsənov Gülşen döydürüb öldürübdü. Gülşen kimdi ki xanım? Gülşen oğlumun arvadıdır. Bəs Zahmettin kimdi? Zahmettin de onun dostudur, məşuqasıdır. Xahiş eləyirəm, sizden xahiş eləyirəm. Mənim siz balam... iddia edirsiniz ki, sizin oğlunuzu gəlininizlə onun məşuqası dediyinizə iddia edirsiniz ki, onlar öldürübdü. Onlar öldürübdü. Və işlə bağlanıbdı. İş bağlanıbdı. Siz cənab baş prokurordan indi hal-hazırda niyə müraciət edirsiniz, nə kömək istəyirsiniz ondan? Kömək istəyirəm ki, mənə kömək eləsin. Mən... Balamın qanını istəyirəm, balamı istəyirəm. İşi yenidən açılsın, ekspertiya olsun, ekumasiya olunsun, qəbirdən çıxarsın. Elə istəyirsiniz, belə mi anam? Elə istəyirəm, balama kömək. Siz Bərdə rayon Kərimbəyli kəndində yaşayırsınız, Bağırova Raya telefon nömrəm 505-84-60-050 ilə, elə mi anam? Aha, buyur, müraciət ver anam. Əziz və dəyərli dostlar, sizlərdən də videonu bəyənib, rəy yazın və paylaşmanızı xahiş edirəm. Çünki bax, bu oruçluq günündə tənha yaşayan və həyat yoldaşı da əlil olan, xəstə olan, yataq xəstəsi olan bu ananın artıq heç bir övladı yoxdur. Bir oğlu vardı, o da ananın iddiasına görə öldürülübdür. Hər birinizdən videonu bəyənib, rəy yazın və paylaşmanızı xahiş edirəm ki, aidiyyatlı dövlət orqanları məsələyə yanaşsınlar. Bərdə rayonunda Zahmettin deyir ki, mənim pulum varsa məni heç kəs tuta bilməz. Mənim pulum varsa məni heç kəs tuta bilməz. Mən xahiş edirəm sizdən. Onun pulu var, onun varı var. Mənim oğlum ölməlidir, mənim balamı öldürüblər. Siz Allah, sizə ant verirəm Allah'a. Məni bax, saçlarıma başlayın, mənə kömək edin. Sizə ant verirəm Allah'a, yerlərə, göylərə, mənə kömək edin. Mənim balamı qanlı, xahiş edirəm, yalvarıram sizə. Cənab prezident, hörmətli Mehriban xanım, sizdən xahiş edirəm. Mənə kömək edin, mənə kömək edin. Bana kömək eləyin, bana balamı alın verin. Zahmettin beni balamı dövüp onu kırıp zehir veriblər. Size yalvarıram, size yalvarıram. Mən kızın altı ölüm, size yalvarıram. Bana kömək eləyin.
Beni balama zulüm eliyipler, dövüler, altın dişledim zeymetini yiyip. Altın dişledim hakkını yiyip. Ağırını döldürüptü, hayş eliyem. Beni balama kömek eliyip, bana kömek eliyip. Beni balama çıkardım, onu kebirin açım. Ben görüm balam necədir. Eğer o orada yoksa ben onun düşmanı odur yalnız da. Onu öldürürler. Hayş eliyem, bana kömek eliyip. Siz Allah bana kömek eliyin. Bir daha hatırladık ki Bərdə rayon Kərimbəyli kənd sakini Bağrova rayona telefon nömrəsi 050-505-8460. Ana iddia edir ki onun oğlu öldürülübdür və öldürülməsində günahkar kimi öz gəlinini və gəlininin ananın iddiası göre məşriqəsini yəni fermanın müdürünü günahkar bilir və ananın müraciətinin məqsədində səbəbi baş prokuror cənab Kamran Əliyevdən qəbuluna düşmək istəyir. Ana onu xatırladım ki, ana dəfələrlə müraciət edibdir və baş prokurordan da zəng eliblər ki, anaya kömək eləyəcək, sizdən maraqlanacaq. Amma təəssüf olsun ki, hələ bugünə qədər heç bir nəticə olmamışdır. Əziz dəyərli dostlar, sizlərdən videonu bəyənin, rəy yazın və paylaşın ki, ananın haqq səsi istimailəşsin. Və təşəkkür edirəm.